Bir neçə ildir ki, ölkə ərazisində yağıntıların az olması deyəsən bəzi rayon rəhbərliklərində arxayınçılıq yaradıb. Elə buna görədir ki, bu ilin yanvar ayında ölkə ərazisində qarın yağması bir çox bölgələrdə və eləcə də paytaxt Bakının bəzi rayonlarında problemlərin yaranmasına səbəb oldu. Qışın sərt keçməsinə hazırlıqsız yaxalanan Bakımızın bəzi küçə və prospektlərində, həmçinin səkilərdə əhalinin hərəkətində maniyələr yarandı. Lakin sevindirici hal budur ki, paytaxtın bəzi rayonlarında qışa hazır olan idarələr bu kimi halların zamanında aradan qaldırılması üçün yüksək tədbirlər görüblər. Odur ki, bildiyimiz kimi 24 yanvar 2024-cü il tarixində gecə saatlarında Bakıya güclü qar yağıb. Lakin güclü yağan qara baxmayaraq, Yasamal rayon icra hakimiyyəti, Yasamal rayon mənzil kommunal təsərrüfat birliyi və Yasamal rayon 19 saylı mənzil kommunal istismar sahəsinin işçiləri çox fəal iştirak edərək, piyada səkilərini və yolları qardan təmizləyib yollara duz səpiblər. Bununla da əhalinin sərbəst hərəkət etməsi üçün yaranmış maniyələr aradan qaldırılıb. Bu cür yüksək səviyyəli xidmətinə görə yerli sakinlər Yasamal rayon rəhbərliyinə və 19 saylı mənzil kommunal istismar sahəsinin əməkdaşlarına öz dərin təşəkkürlərini bildiriblər. Qeyd edək ki, son illər Yasamal rayon ərazisində təmizlik və abadlıq işləri mütəmadi olaraq uğurla davam etdirilir. Thank you.